Bildiğiniz gibi ben tel aparcıyam. Bir neçə ildir ki durmadan tökülən saçlarım məni əməlli başlı kompleksi salmışdı. Müxtəlif vasitələrdən istifadə edirdim, amma heç nə ürəyimcə deyildi. Ta ki FBM İstanbul klinikasını tanıyana qədər. Əslində tökülən saçlar insanın nəinki sərbəstliyini, hətta kəndisini də əlindən alır. Mən aktyoram və çəkilik zamanı saç düzümlə əlaqədar çox gərgin hallar keçirirdim. Lakin İstanbul FBM klinikası mütəxəssislərinə tanış olandan sonra başa düşdüm ki, onların qızıl əlləri mənə yeni bir imic bəxş edə bilər. Saç çəkdirir, indi ayda 2 dəfə gələcək.